Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz ötənki mövzunun davamıdır. Bugün istifadə olunacaq hesablar və sub hesablarla siz tanış etmək istəyirəm. İstifadə olunacaq hesablar aşağıdakilərdir. 217 nömrəli hesab, digər qısa müddətli debitor borclar, digər qısa müddətli kreditor borclar və digər qısa müddətli öhdəliklər hesabıdır. İstifadə olunacaq hesablar və sub hesabların açıqlanmasını sizə çatdırmaq istəyirəm. Birinci bizim istifadə edəcəyimiz hesab 217 nömrəli hesabdır. Bu hesab digər qısa müddətli debitor borclarının hesabında mühasibat uçotu subyektin fəaliyyətinin həyata keçirilməsi ilə əlaqədar 211-216 nömrəli hesablarda əks etdirilməyən qısa müddətli debitor borclarının hərəkət haqqında ümumiləşdirilmiş məlumatları əks etdirir. Yəni, 211 nömrəli hesab alıcılar və sifarişçilərin qısa müddətli debitor borcları hesabıdır. Burada mahsulat uçotu subyektinin fəaliyyətinə həyata keçirilməsi ilə əlaqədar malların satışı prosesində alıcılar və sifarişçilər tərəfindən ödənilməli olan qısa müddətli debitor borclarının hərəkəti haqqında ümumiləşdirilmiş məlumat verilir. 212 nömrəli hesabda törəmə müəssisələrinin qısa müddətli debitor borcları hesabında mahsulat uçotu subyektinin fəaliyyətinin həyata keçirilməsi ilə əlaqədar malların, işlərin, xidmətlərin satışı prosesində törəmə asılı müəssisələrin tərəfindən ödənilməli olan qısa müddətli debitor borclarının hərəkəti haqqında ümumiləşdirilmiş məlumatlar əks etdirilir. 213 nömrəli hesabda əsas idarə etmə heyətinin qısa müddətli debitor borcları hesabında mühasibat uçotu subyektinin fəaliyyətinin həyata keçirilməsi ilə əlaqədar malların, işlərin, xidmətlərin satışı prosesində əsas idarə etmə heyəti tərəfindən ödənilməli olan qısa müddətli debitor borclarının hərəkəti haqqında ümumiləşdirilmiş məlumatlar əks etdirilir. 214 nömrəli hesabda icarə üzrə qısa müddətli debitor borclar, 215 nömrəli hesabda tikinti müqavilələri üzrə qısa müddətli debitor borclar, 216 nömrəli hesabda isə faizlər üzrə qısa müddətli debitor borclardan, 217 nömrəli, daha doğrusu 533 nömrəli hesabın debetində və 217 nömrəli hesabın kreditində ilə bağlı biz bir misala nəzər yetirək. Şəxsin 500 manat işlədiyi müəssisəyə borcu var. Bu borcun təqsirkar olan şəxsin əmək haqqısından tutulur. Borc tutulduqda aşağıdakı müqabirləşmə verilir. Digər 538 nömrəli hesaba nəzər salaq. Digər qısa müddətli kreditor borcları ilə bağlı hesabdır. 531 və bu 537 nömrəli hesablarda göstərilməyən hesabat tarixindən sonra 12 ay ərzində ödənilməli olan görülmüş işlərin və göstərilmiş xidmətlərin qəbulun nəticəsində yaranan bütün digər qısa müddətli kredit borcları barədə ümumiləşdirilmiş məlumatlar əks etdirilir. Gördüyünüz kimi 531 nömrəli hesab mal satan və podratçılarla qısa müddətli kreditor borclarını əks etdirir. 532 nömrəli hesab törəmə asıl cəmiyyətin qısa müddətli kreditor borcları, 533 əməyin ödəniş üzrə işçi heyətinə olan borclar, hansı ki biz bugün burada müzakirə edirik. Və 534 nömrəli dividendlərin ödənilməsi üzrə təsisçilərə kreditor borclar, 535 nömrəli icarə üzrə qısa müddətli kreditor borclar, 537 nömrəli isə hesab faizlər üzrə qısa müddətli kreditor borcları əks etdirir. Bununla bağlı bir misala nəzər yetirək. Şəxsən 1000 manat məhkəmə tərəfindən cərimə edilir. Məhkəmə qərarına əsasən onun əmək haqqısından vəsait pul büdcəyə ödənilməlidir. Borc tutulduqda aşağıdakı müqabirləşmə verilir. 533 debit, 538 kredit. Digər misal isə işçinin
müəssisə hər hansı iş görüb, amma ödənilməmiş öhdəlik qalıb. Misal üçün, müqavilə ilə nəzərdə tutulmuş 2000 manatlıq işi görməyib, bu halda işçi yerinə yetirmədiyi üzrə cərimə ödəməlidir. Yəni, yerinə yetirmədiyi iş üzrə cəriməni ödəməlidir. Bu halda aşağıdakı müqaviləşmə verilir. 533 debet, 545 debet müqabirləşməsi verilir. 545 nömrəli hesabı sizin nəzərinizə çatdırmaq istəyirəm. 545 nömrəli hesab digər qısa müddətli öhdəliklərlə bağlıdır. 541 və 544 hesablarında göstərilməyən hesabat tarixindən sonra 12 ay ərzində ödənilməli və işlərin görülməsi tələb olunan bütün digər öhdəliklər barədə ümumiləşdirilmiş məlumatlar əks etdirilir. Yəni 541 qısa müddətli pensiya öhdəlikləri, 542 gələcək hesabat dövrünün gəlirləri, 543 alınmış qısa müddətli avans, 544 qısa müddətli məqsədli maliyyələşmə və daxil olma hesablarını da göstərilməyən və hesabat tarixindən sonra 12 ay ərzində ödənilməli və işlərin görülməsi tələb olunan bütün digər öhdəliklər barədə ümumiləşdirilmiş məlumatları əks etdirir. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, qalın.